Salam əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Bu günləri biz Sumqayıt şəhəri, Bağça şəhər deyilən ərazidəyik. Burada bu günləri Zoovit Vita Vit klinikasının, zoo klinikasının açılışındayıq. Bir iki dəqiqədən sonra biz həmin klinika tanış olacağıq. Onun həkimi ilə söhbət edəcəyik. Sizə ətraflı məlumat verəcəyik. Buranın ünvanı Sumqayıt şəhəri, Bağça şəhər, Sürü küçəsi, Döngə 1. Artıq bir neçə gündür ki, Vita Vit baytarlıq klinikası öz fəaliyyətinə başlayıb. Bura həftə içi 7 gün siz balaca dostlarınızı müayinəyə, müalicəyə, hər bir prosedura gətirə bilərsiniz. Aha. İndi bizim Vita klinika açılışıdır. Buyurun Zaur bəy. Vita klinika açılışını Zaur bəylə baytar həkimimiz açır. Hayırlı olsun. Xeyirli olsun, xeyirli olsun, uğurlu olsun. Hayırlı olsun. Buyurun. İçəridə Kesin. düyünləri açılış münasibətilə burada gözəl bir tort ərsəyə gətirilib. Bizim Vita klinikanın logosuna üstündə də bizim sevimli dostlarımız. Uzun şəkli. Allah xeyrin versin, xeyirli olsun, uğurlu olsun işləriniz. Salam, hər vaxt. Sağ olun, sağ olun. Xeyirli olsun. Uğurlu olsun işləriniz. Buyurun, öz klinika barəsində qısa məlumat verərdiniz, izləyicilərimiz qulaq asardı. İlk öncə özünüzü təqdim edin. Mən Rəsul Hüseynov, klinika həkiməm, Baytar həkim. baytar həkimiyəm, bəli. Əvvəla hər birinizi salamlayırıq, xoş gəlmisiniz. İlk öncə Səda televiziyasının kolleqasına dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun bizi sahib gəldiyinizə görə. Klinikamız yeni açılıb, inşallah filiallara doğru getmək istəyirik. Burada nə kimi prosedurlar edirsiniz, yəni heyvanları, yəni balaca dostlarınıza, yəni? Klinikamızda müayinə, müalicə var, əməliyyat, qruming xidmətləri, ondan sonra dərman preparatlarının satışı, sevimli dostlarımıza aksesuarlar, yemlər, hər bir şey mövcuddur klinikamızda. Burada siz ümumiyyətlə müayinə eləmisiniz heyvanları da, elə bir Bəli. eləmisiniz. Qeyri-adi bir hadisə, məsəl üçün bu yaxınlarda nəsə bura bir hansısa bir deyək bir balaca dostlarımızdan kimisə nəsə qeyri-adi bir ya ola bilər diaqnozla, ya ola bilər nəsə bir problemlə gətiriblər, nəsə biz yadınızda qalan bir. Buyurun. Klinikamızda qeyri-adi bəzi problemlər olur əlbəttə ki. Əsas bu sevimli dostlarımızı saxlayanları deyək, o işlə məşğul olanları mı deyək. Ən vacib diaqnoz odur ki, vaxtında üstünə düşmək lazımdır. Ən vacibi odur. Artıq gecikəndən sonra qanın mikroelementləri parçalanandan sonra, yəni bizim də və ya digər həkim yoldaşlarımızın da ümumiyyətlə onu sağaltmaq, yəni faizi çox aşağı düşür. Vaxtında bütün heyvan saxlayanlara əsas sözümüz, çatdırmaq tövsiyəmiz odur ki, vaxtında üstünə düşmək lazımdır və sevimli dostlarımızı vaxtı-vaxtında qurd dərmanları, peyvəndləmə işindən qaçınılmazdır. Yəni bunlar tam vaxtı-vaxtında olunmalıdır. Deməli sizin klinikada bütün bu işlər görünür. Burada biz bir dənə də yoldaşı görürük. Buyurun. Salam, xoş gəlibsiniz. Adım Zaur Mehdiyev, buranın direktoruyam. Bizim gözəl doktorumuz, Sabatlı doktorumuzla birlikdə işləyirik. Çox sağ olun. Siz də əziyyət çəkib gəlibsiniz, çox sağ olun. Bura sizin yəqin ki aptekinizdir, eləmi? Bəli, aptekimiz. Sizdə həm də dərman preparatları. Bəli, dərman preparatı. Gördüyümüz kimi əziz izləyicilər, burada dərman preparatları var. Burada heyvanlar üçün cürbəcür heyvanlar üçün oyuncaqlar deyək də, məşğuliyyət əsas aksesuarlar var, qabları var. Yəni heyvanları qablara qoyur. Baxdım ki, güzel. Burada xeyli müştərilərimiz də var. Buyurun. Salam əleykum. Özü də Təqdim edərsiniz. Bəllərov Hüsət Məlikoğlu. Xeyirli olsun. Bu Sumqayıt şəhərində bunu avtobus üçün biz heyvansevərlər üçün rahat oldu. Allah ruzusunu bol eləsin, bərəkətli eləsin. Xeyirli olsun. Çox sağ olun, çox sağ olun. Burada qonaqlarımız da var. Mən sözü verirəm qonağımıza. Buyurun. Salam, hər kəs. Özünüzü təqdim edərsiniz. Mənim adım Elqardır. Mən demək dostlarıyam. İnşallah ki bizim bugün dostlarımız yeni addımları atırlar. İnşallah ki hər kəsi bura dəvət edirəm. Balaca dostlarınızı gətirin bura. Peşəkar burada xidmətlər göstəriləcək. Hər bir xidmət də mövcuddur. İnşallah ki gəlin və balaca dostlarınızı sevindirin. Çox sağ olun. Buyurun. Adım İsmaildir. Bir dost olaraq burada iştirak edirəm. İnşallah dostlarımızın uğurları bol olsun. Da bundan da daha irəlidə yaxşı bir işlər görsünlər. Hamını dəvət edirəm bura. Burada peşəkar həkimlər və peşəkar işlər görülür. Yəni bir klinika kimi heyvanlarınıza istədiyiniz hər şey burada var. Bir sözlə ev heyvanlarımızı, balaca dostlarımızı sevindirmək istəyirsinizsə bura təşrif buyura bilərsiniz. Dəyərli izləyicilərimiz, biz bu günləri ekibimizlə bura gəlmişik. İş yoldaşımız Zöhrə bəy də buradadır. Mən də sözü verirəm ona. Buyurun Zöhrə bəy. Bu gün çox sevinirik. Sahil qardaşımız bu klinika açıb burada. Bu klinika bütün gənc heyvansevər dostlarımız üçün lazımlıdır. Ona görə Heyvan də sevənlər üçün. Heyvan sevənlər üçün lazımlıdır. Çünki hər kəs öz saxladığı heyvanın sağlamlığını Qorumalıdır. qorumalıdır. Hə, qorumalıdır. Ona görə də arzu edirəm ki, bütün heyvansevər dostlarımız hamısı gəlsin bu klinikanın xidmətlərindən yararlansın və öz heyvanlarının sağlamlığını qorusunlar. Allah xeyir versin, xeyirli uğurlu olsun. İnşallah arzulayıram ki, gələcəkdə başqa filiallar da açsınlar və Sumqayıt cəmaatımız o xidmətlərdən istifadə edə bilsin. Uğurlu olsun, xeyirli olsun. Allah xeyir versin. Çox sağ olun, çox sağ olun. Burada həm də biz görürük prosedur otaqlarınız da var sizin. Heyvanların orada müayinə edirsiniz, orada qəfəslər gördük biz. Burada heyvanları çimizdirmək üçün də vanna var. Hər bir şərait, suyu, hətta burada şamlar da var. Çox qəşəng belə yaradılıb bura şərait, hər cür şərait yaradılıb heyvan balaca dostlarımız üçün. Burada müayinə, müalicə, əməliyyat, grooming, dərman satışı xidmətlər əsas budur. Burada dərman preparatları da görürük. Bu dərmanlar məsəl üçün Bizdə iri buynuzlu heyvandarlığında dərmanı var. Yəni mən bəli, mən uzun müddət iri buynuzlu heyvandarlıq təsərrüfatlarında da işlədiyimə görə yəqin ki, görənlər az çox biləcəklər. İşlədiyimə görə onların da anlayışım olduğuna görə o dərmanlardan da bura təşkil edirəm ki, yəni gələn müştəriyə razı qalsın. Yəni gələn olur yəni belə. Bəli, bəli. Gəlirlər, məsəl üçün adam var ki, gəlir heyvanının əlamətlərini deyir. Məsələn, mən təsəvvürümdə bütün əlamətləri, yəni biləndən sonra, diaqnoz qoyandan sonra, məsəl üçün dərmanları göstərirəm və bu dərman bu xəstəliyin müalicəsindədir, bu vitaminin yanında. Bəli, məsləhətlərimi verirəm və dərmanları da deyirəm ki, məndə bu dərmanlar var, istədiyiniz yəni yerdən də ala bilərsiniz. Yəni biri bu heyvandarlığın da məsləhətlərini verə bilərəm. Dərmanlarımızda yəni vitamin kompleksi var, amoksasilin qrupu antibiotiklərdir, deksametazon qrupu dərmandır, oksitetrasiklin qrupu dərmanlarımızdır. Bunlar nədir? Bunlar quşların ev quşları olsun, ondan sonra toyuq cücə olsun, bəli, fərqi yoxdur. Onlar üçün paraşok Toz halında dərmanlardır. Antibiotiklərdir, yuxarı tənəffüs yollarının xəstəliyində istifadə olunan paraşok dərmandır. Yeminə qatıla bilər, suyuna qatıla bilər. Sonra dezinfeksiya üçün dərmanlarımız var ki, yəni dezinfeksiyada toyuq cüzəni bəli çölə çıxartmadan belə dezinfeksiya eləyə bilərsən. Sadəcə bakteriyaları, virusoloji infeksiyaları öldürür və toyuq cücəyə bir toksikoz vermir. Yəni zəhərlənmə ilə əlamətlər yəni vermir. Elə bir şey də var. Burada da bu yəni itlərin dərmanlarıdır. Mən belə başa düşürəm, çünki üstündə it var da şəkili. Bəli. Bunlar da. Bəli, bunlar ev heyvanları üçün, it pişiklər üçün ağrı kəsicidir, parazitlərə qarşı. Dərmanları görürük bunlar da it. Bəli, bunlar itlər və pişiklər üçün dərmanlardır. Məsəl üçün bəzi heyvanlar insanlara qəribə gələ bilər, amma baytar həkimləri, həkim yoldaşlarım biləcəklər ki, yəni itlərdə də ürək damar problemləri olur. Nə danışırsınız? Həqiqətən olur. Yəni bunlar bu dərmanlar onun üçündür, ürəyində problem olanlar. Məsələn, daxili parazitlər üçün dərmanlardır bunlar, itlər Bir üçün. dənə ürək üçün olan dərmandır ki, kəndisi çox maraqlıdır ki, üstündə ürək şəkli də var. Çox maraqlıdır. Sən demə heyvanların da belə problemləri olur. Heyvanlarda da böyrək Siz onu necə müayinə edirsiniz? Bəs ürəyində onun problem olmaz. Onlar aparatlarla, xüsusi rentgen aparatları, UZI aparatları, yəni qan analizləri ilə bilinir. İnşallah ki, yəni o aparatların hər biri bizdə olacaq. Yaxın günlərdə artıq Amma sifariş hər hansı vermişik. bir reseptlə yaxınlaşsa, eləmi? Bəli, Siz də o dərman məsləhət görürsünüz də. Bəli, bugünkü gündə reseptlə yaxınlaşsa hər hansı bir müştəri bu dərmanlar, yəni bizdə mövcuddur artıq. Bunlar məsəl üçün daxili parazitlərə qarşı dərmanlarımızdır itlər üçün. Bunlar itlər və pişiklər üçündür, daxili parazitlərdir. Bunlar tabletkadır, ağrı kəsici kimi istifadə olunur. Məsəl üçün əməliyyatdan çıxan bir heyvan ağrısı olduğuna görə narkozdan ayılandan sonra ağrı verə bilər. Onun üçün bunlar burada da əməliyyatdan sonra atdırılır onsuz da bu dərmanlardan. Belə satışımızda da var. İnsan var ki, müştəri hardasa əməliyyat elətdirib, bir gün, iki gün keçib və uzağa getməsin, həmin yerə getməsin deyə bizə yaxınlaşır ki, bizdə mən əməliyyat elətdirmişəm, mənim pişiyim ağrı çəkir, ağrısı var, iynə vurdurmaq istəmirəm. Bəli, yeminə və ya tabletka şəklində yeminə qatırıq və ya utdururuq, artıq ağrıları, infeksiyanı öldürür. Bəs bunlar bu yuxarı. Bunlar da su yemlərimizdir, bizim sulu yemlərdir. Aha. Bir günlük yemlərdir də bunlar. Sulu yemdir, bunlar quru yemdir, istifadə olunur. Bəli. Biz aksesuarlar görürük. Bunlar məsəl üçün bax bunlar nə üçündür? Bunlar Bunlar bəli. Aha. Bunları haqqında deyim. Bunlar oynamaq üçündür, itdir, pişikdir. Yəni sevimli dostlarımızın bunlar hamısı oynamağı üçündür. Bunlar itlərimizin küçədə digər heyvanlara, digər insanlara tərəf getməsinlər, zərər yetirməsinlər deyə boyunluqdur, boynuna taxılır və oradan saxlanılır. Bunlar pişiklər üçündür. Aha, qoyubaqlar. Bu məsəl üçün groomingə gələn hər hansı bir heyvansevər gələrsə, ya dırnaq tutumun bacaran bir insan üçündür. Bu yəni insan var ki, artıq deyir ki, mən özüm evimdə öz pişiyimin dırnağını tutmaq istəyirəm. Aha. Yəni onun üçün qoymuşuq. Yəni insan var ki, başqası tutsun istəmir və ya bacarır ona görə. Özü, bəli, satışda. Da var. Aha, bu şotkalar da yəqin daramaq üçün. Bəli, bunlar da daraq üçündür və adam var ki, qırxılmağını istəmir. Sadəcə istəyir mən 2 gündən bir, gündə bir dəfə artıq özüm darayım. Bunlar bəli. Yəni sizdə həm satış var, Bəli, həm satış var, həm də müayinə var. Yəni özünüz də elə bilirsiniz, satış da var. Çox gözəl. Bəs bunlar nədir? Bunlar salafandır. Qumların, pişiklərin, itlərin, qumların təmizləyib zibil qabı kimi istifadə etmək üçün steril salafandır. Bunlar artıq xəstəlikdir, nəysə. Burada diş fırçası da biz hətta görürük. Çox maraqlıdır. Bəli, diş fırçası da. Yəni heyvan, yəni dişi də fırçalanır. Bəli, yəni bəli. Valla mən Ev heyvanlarında bəli olur. Yəni insanlar var ki, özü yəni iti ya və ya pişiyi icazə verir, dişlərin fırçalayır, nə bilim, dırnaqlarını təmizləyənlər var. Yəni Çox hər bir şey mövcuddur. Bütün bunları bilirdim amma bu diş fırçalama mənim üçün isə yenilikdir. Bu da onların xüsusi ki yemidir. Bəli, bunlar da yemlər. Yemləridir. Yemlərdəki, yəni 0-3 aylığa qədər, 3-6 aylığa qədər, 12 aylığa qədər. Yəqin bunlar kilo satılır da mən belə başa düşürəm. Kilo da mövcuddur. Belə çoxla da almaq istəsələr mövcuddur. Bu da bunların oyuncaqlarıdır. Bəli, bunlar da oyuncaqlardır hər biri. Aksesuardır evdə. Məsəl üçün hər hansı bir insan sahibi işə gedərkən Məsuliyyətdir. məşğuliyyət bəli verirlər, Heyvançı. yəni bir şey gələnə qədər sıxılmasın özü üçün, sevimli dostlarımız oynasın deyə. Çox gözəl. Bunlar da Bunlar da bəli bizim yemlərimizdir, müalicəvi yemlərimizdir bunlar. Aha. Salam. Aha, burada görürsüz heyvan getirdilər. İndi nəsə balaca bir şey getirdilər. Bəli, işləri gəldi. Bəli, aha. Yeni açılışımız idi, yəqin ki, Yəni eşidiblər. eşidiblər. Aha. Müayinələrə bugün açılışımız. Buyurun, buyurun, gedin müayinə edin. Bəli, açılışımıza kampaniya. Əziz müştərilər bizə müayinə üçün gəlib. Amma elə bir siz götürən kimi elə bir ağrısı kesildi. Yəni nəsə elə bir sakitləşdi. Yəqin kletkadan qoşu gəldi. Hə. Hissiyyat çox güclü olur. Pişiklərdə. Bəli, pişiklərdə hissiyyat çox güclü olur. Yəni sevildiyin hiss eləyən heyvanlardan Heyvanlar biridir. heyvandır Bəli, da pişik. bəli, sevildiyin hiss eləyən heyvanlardan biridir. Hə. Sizdə sahiblənmə xidməti göstərilir burada? Bəli xanım. Bizdə sahibləndirmə də olur. Məsəl üçün bəzi müştərilərimiz var ki, artıq heyvanın sayı çoxaldığına görə, baxa bilmədiyinə görə, yəni pulsuz sahibləndirmələr də olur. Bizə gələn müştərilərin bir qismi elə təşriflər buyururlar və biz də səhifələrimizdə və gələnlərə də deyirik ki, yəni bizdə belə bir cinslər olur sahibləndirmək üçün. Yəni kim istəsə sahiblənmə ilə bağlı əlaqə saxlaya bilərlər. Bəli. Bəli. Telefon nömrəsi də orada qeyd olunub. Bəli, qeyd olunur. Çox gözəl. Biz sizə bu işinizdə uğurlar diləyirik Zaur bəy, Çox sağ olun. Rəsul bəy. Çox sağ olun. Xeyirli uğurlu olsun. Ümid varıq ki, müştəriləriniz bol olacaq. Çünki hər bir şərait var, tanış olduq. Bundan sonra bundan da gözəl olacaq. Ən əsası odur ki, burada biz gördüyümüz kimi həm şərait var, həm də ki, burada həkimimiz var, baytar həkimimiz var. Allah hamımıza da can sağlığı versin. Təşəkkür edirəm. Çox sağ olun. Əziyyət çəkib gəlmisiniz siz də. Haqqınızı helal edin. Biz də bütün Səda televiziyası kolleqalarına təşəkkürümüzü bildiririk. Çox sağ olun. Gələn ayaqlarınız var olsun. Təşəkkür edirik sizə. Buyurun. Sağ olun. Saat 10-da olsun. Bizim sadəcə iş saatımız budur. Aha. Amma ola bilər saat 10-da təcili bir problem çıxa bilər. Saat 11-də, 12-də olsun. Yəni biz sevimli dostlarımızın nə vaxtı bir təcili bir problemi çıxacağını bilmirik. Yəni bu hər bir travmatik bir şey ola bilər. Onda ola bilər. Yəni istənilən vaxtı bizlə əlaqə saxlaya bilərlər. Biz Burada telefon nömrələri Bəli, telefon nömrə, bu telefon nömrəsi də istənilən vaxtda əlaqə saxlaya bilər. Yəni bizim sadəcə 9-da bağlayıb gedəcək bir prinsipimiz yoxdur artıq. Və yaxud ola bilər ki, 9-da elə gətirdilər bu Olsun, heç bir heyvanı. problem yoxdur. Orada təbii ki, siz 1-2 saat, Bəli, yəni bəli. nə qədər lazımdır qalırsınız. Biz bəli, bizim ən vacib işimizin, yəni öndə duranı heyvanlarımızın sağlamlığıdır, sevimli dostlarımızın sağlamlığıdır. Yəni hər şey pul deyil. Biz bu sənəti yəni seçmişiksə, inşallah ki, yəni sevimli dostlarımıza, bəli, ev heyvanlarına yardım etmək üçün seçmişik. İndi bəziləri var, amma bizim üçün elə deyil. Yəni bu sizin üçün təkcə biznes deyil, Bəli, bu sizin üçün biznes elə bir deyil. həm peşənizi sevirsiniz Bəli, təbii ki, həm heyvanları da sevirsiniz təbii. Bəli, əlbəttə ki, yəni peşəsini sevməyən işin işləyə bilməz.